hoş gördük hər birinizi. Mən Gülşən, sizi fərverdin ayının 9-una olan Güney və Quzey Azərbaycan ərazisinin hava məlumatı ilə tanış edəcəm. Fərverdinin 9-unda əsasən bulutlu hava şəraitinin hökm sürəcəyi gözlənilir. Cənub küləyəcək. İndi isə ayrı-ayrı bölgələrimizin hərarət dərəcələri ilə tanış olaq. İlk olaraq başlayaq Zəngan və Həmədan bölgəsindən. Burada havanın hərarəti bir qədər enəcək, temperatur müsbət 5, mənfi 1 dərəcə arasında dəyişəcək. Urmu bölgəsinə baxaq, bu ərazidə temperatur gün ərzində müsbət 9, mənfi 3 dərəcə olacaq. Təbriz bölgəsi. Tarixi paytaxtımızda havanın hərarəti müsbət 10, mənfi 2 dərəcə olacaq. Ərdəbil ərazisi. Burada temperatur enəcək, müsbət 4, mənfi 4 dərəcə. Quzey Azərbaycan bölgələrinə nəzər getirək. Naxçıvan ərazisi bu bölgədə müsbət 7, mənfi 2 dərəcə hərarət olacağı gözlənilir. Dağlıq Qarabağ ərazisində hərarət mənfi 2, mənfi 4 dərəcə olacaq. Mərkəzi rayonlarda müsbət 5, 2, güney ərazisində müsbət 7, 4, quzey ərazisində isə mənfi 1, mənfi 2 dərəcə istilik gözlənilir. Paytaxt Bakı və Abşeron yarımadasında əsasən günəşli hava şəraiti müşahidə olunacaq, quzey küləyi əsəcək. Atmosfer təzyiqi 760 mm cürəsini təşkil edəcək. Rütubətlilik 68% olacaq. Havanın hərarəti isə müsbət 18-8 dərəcə arasında dəyişəcək. Bizi izləməyə davam edin. Sabaha qədər.